Azərbaycanda terror, təxribat və digər cinayət əməlləri törədən 14 nəfərlik erməni silahlı dəstə üzvlərinin işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Hakim Əfqan Hacıyevin sədirliyi ilə keçirilən prosesdə ittiham aktı elan edilib. Təqsirləndirilən şəxs Hakopyan Valodya hakimdən onları evlərinə qaytarılması ilə bağlı qərar verilməsini xahiş edib. İttihama görə təqsirləndirilən şəxslər qanunsuz şəkildə odlu silah, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə edərək qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələr yaradıblar. Həmin şəxslər ötən il 26-27 noyabr tarixlərində dövlət sərhəddini qanunsuz keçərək Xocavənd rayonunun Hadrut qəsəbəsindəki meşəlik ərazilərdə yerləşiblər. Təqsirləndirilən şəxslər ötən il dekabrın 13-ünə qədər həmin ərazilərdə terror təxribat törədiblər. Onlara cinayət məcəlləsinin müvafiq maddələri ilə ittiham verilib. Əgər ittiham öz təsdiqini taparsa, həmin şəxslər 14 ildən 20 ilə qədər və yaxud ömürlük azadlıqdan məhrum edilə bilərlər.